Salam, hamınızı xoş gördük. Bugün nənəmin mətbəxində şirniyyat haqqında faydalı məsləhətlərdir. Xüsusən tort haqqında danışacağıq. Tort bişirməyə həvəsli olan xanımlara bir neçə məsləhətim var və düşünürəm ki, bu məsləhətlərdən faydalanacaqsınız. Daha doğrusu, hamı həvəslənib öz mətbəxində öz əlləri ilə ailəsi üçün tort hazırlayacaq. Əgər sizin üçün də maraqlı oldusa, videonun davamını izləyin. Torta istifadə olunacaq ərzaqlar hamısı otaq temperaturunda, yəni eyni temperaturda olmalıdır. Və əvvəlcədən reseptdə göstərilən bütün ərzaqların evdə olub-olmamasını yoxlamaq lazımdır. Sonra tort pişirməyə başlamaq lazımdır. Yəni reseptdən kənara çıxmaq olmaz. Fikirləşmək lazım deyil ki, nəyisə, nə iləsə əvəz etsəm, həmən tort alınır. Xeyr, bu düzgün fikir deyil. Əsas reseptdə necə göstərilibsə, elə həmən qayda ilə tort hazırlasaq, istədiyimiz nəticəni ala bilərik. Tortun ərzaqlarını çalmaq üçün, xüsusən də yumurtanı çalmaq üçün, şüşə qablardan istifadə edə bilərsiniz. Və yaxud şüşə qab əvəzinə plastmas dərin çuxurlardan da istifadə edə bilərsiniz. Mikserin çubuqları quru olmalıdır işə başladıqda və əgər yayda tort hazırlayırsınızsa, mütləq və mütləq mikserin çubuqlarını bir yarım saat soyuducunun buzdolabında saxlamaq lazımdır. Əgər soyuqdursa, qış aydısa buna gərək yoxdur. Və hər dəfə, hər korju üçün, tortun hər qatı üçün biskvit hazırladıqda biskviti hazırladığımız qab mütləq və mütləq yuyulmalı, qurudulmalı, yenidən işə başlanmalıdır. Əks təqdirdə biskvit alınmayacaq, qalxmayacaq və istədiyiniz nəticəni ala bilməyəcəksiniz. Ona görə də elə əvvəlcədən qabı yuyub təmiz saxlamaq lazımdır. Eyni qaydada da bütün istifadə edəcəyimiz qaşıq, stəkan, nə istifadə edəcəksə, əvvəlcədən gigiyena qaydalarına riayət eləmək lazımdır. Qabları təmiz, quru saxlamaq lazımdır. Biskvit üçün yumurta reseptdə olduğu kimi istifadə olunmalıdır. Yəni, əgər reseptdə deyilirsə, yumurtanın ağını sarısından ayırmaq lazımdır. Bu halda elə belə də olunmalıdır. Hər ikisi bir-birindən ayrılır və ayrı-ayrılıqda çalınır. Yox, əgər reseptdə hər ikisi birlikdə çalınmalıdırsa, həmən qaydaya riayət edilməlidir. Torta istifadə edəcəyimiz un əla növ un olmalıdır. Yəni, ağ unla istifadə etmək lazımdır. Təbii ki, hər tortun öz tərkibi var. Amma hansı un olursa olsun, mütləq həmən un ələnməlidir. Ələkdən keçiririk və elə qabartma tozunu da unla birlikdə əliyirik. Hər ikisi birlikdə ələnir və belə ələndikdə xəmir yaxşı qalxır, kövrək olur, içi də yaxşı pişir. Unu və şəkər tozunu eyni həcmdə olan stəkanla və yaxud çay fincanı ilə ölçmək lazımdır. Fərqli-fərqli ölçüdə stəkanlardan və yaxud fincanlardan istifadə etmək olmaz. Bütün istifadə olunacaq ərzaqlar eyni həcmdəki stəkanla ölçülməlidir. Əgər biskviti, kakaolu hazırlamaq istəyiriksə, onda mütləq kakaonu ələkdən və yaxud süzgəcdən keçirmək lazımdır. İçərisində topalar qalmasın, narın olsun deyə və qatışığa yaxşı qarışsın. Kakao qatdıqda, əgər bir xörək qaşığı kakao qatmışıqsa, onda xəmirə unu bir xörək qaşığı az qatmaq lazımdır. Çünki kakao da un kimidir, yəni bərkiyə bilər xəmir. Ona görə də unu biraz az qatmaq lazımdır. Əgər
Biskvitin xəmiri yağlıdırsa, yəni tərkibində yağ varsa, o zaman kakao ilə yağa qoşulmalıdır. Bu zaman ətri və rəngi əsl kakaonun dadını verir. Ətri də çox gözəl çıxır, rəngi də tünd olur. Torta istifadə edəcəyimiz biskvit tam soyudulmalıdır. Yəni soyuq vəziyyətdə olmalıdır. Soyutmaq üçün müxtəlif reşotkalardan istifadə eləmək olar. Və yaxud altına taxta yuxarıyanın üzərinə süfrə salıb soyutmaq olar. Və siroplayıb kremləmək lazımdır biskvitləri. Həm yumşalsın, həm də ətirli, dadverici maddələrdən istifadə etdikdə biskvit daha da dadlı olur. Tortu hazırlamağa başladıqda, yəni ilk öncə özümüzdən başlamalıyıq. Təbii ki, qablar təmiz olmalıdır, biskvit çalınan qablar. Əllərimizi təmiz saxlamalıyıq. Ətirli sabunlardan, şampunlardan istifadə eləmək olmaz. Tortun biskviti bilirik ki, şərbətlənir. Təbii ki, bu hər biskvitə aid deyil. Əgər biskvit yumurtadan, şəkər tozundan hazırlanıbsa, ona ətirli dad versin deyə şərbətləyirik. Şərbət şəkər tozundan hazırlana bilər. Yəni su əlavə edib pişirdikdən sonra biraz limon suyu əlavə eləmək olar, limon qabığı əlavə eləmək olar ki, ətirli dad versin. Və yaxud da baldan da istifadə eləmək olar. Balın üzərinə qaynar su əlavə edib şərbət hazırlayırıq. Bugün mən şaftalı mürəbbəsinin suyundan istifadə edirəm. Üzərinə su əlavə edib şərbət hazırlayıram. Şəftəlinin özünün xüsusi ətri var. Çox gözəl ətri var və həmən şərbətdən torta istifadə edəcəyəm. Tortu hazırlayacağımız krem mütləq təmiz qablarda hazırlanmalıdır. Yəni dad verən bir qabda olmamalıdır. Alüminium qazanda və yaxud alüminium qablarda krem çalmaq, dəmir qablarda krem çalmaq olmaz. Krem mütləq şüşə, plastik və yaxud çuğun qazanda çalınmalıdır. Və ərzaqlara diqqət eləmək lazımdır ki, hamısı təzə və keyfiyyətli olsun. Kremləri çox saxlamaq olmaz. Xüsusən də yayda. Yayda əsasən qaymaqlardan və yaxud bişmiş kremdən istifadə edirik. Amma bişmiş kremi də yayda və yaxud elə qışda çox saxlamaq olmaz. Yayda 8-10 saat, qışda isə 3 gündən artıq bişmiş krem saxlamaq olmaz. Tortlara müxtəlif kremlərdən istifadə eləmək olur. Yəni qaymaqlı kremlə, yağlı krem, şəkər şərbəti ilə hazırlanmış krem, bişmiş krem, fərqi yoxdur. Hər hansı kremi hazırlayırıqsa, ərzaqları düzgün seçilməli, yəni təzə olmalıdır. Və hər tortun da özünə aid kremi var. Məsələn, biskvitdə ən çoxu qaymaqlı və yağlı kremdən istifadə olunur. Bal tortunda, Napolyon tortunda və yaxud yayma tortunda əsasən bişmiş kremdən istifadə edirik. Çünki onların korucuları bir qədər bərk olur. Bişmiş kremi isə su verici xasiyyəyə malik olduğuna görə əsasən onlarda bişmiş kremdən istifadə edirik ki, korucuları isladıb yumşaltsın. Krem şantidən yayda istifadə eləmək məsləhət deyil. Əsasən soyuq qış aylarında istifadə eləmək lazımdır. Çünki krem şantidə saxlanması üçün çoxlu kimyəvi maddələr vurulur. Yayda da tez xərab olur. Yəni hava isti olduğuna görə süd və qaymaq yayda tez bakteriyalaşır. Tort üçün müxtəlif şokoladlardan istifadə olunur. Yəni hər tortun öz reseptinə uyğun şokoladdan istifadə eləmək olur. Buna plitka şokoladdan istifadə eləmək olar, yəni əritmək üçün. Mütləq plitka şokolad seçərkən fındıqsız olmalıdır. Sadə qara şokoladdan istifadə eləmək lazımdır və yaxud damla şokoladdan istifadə eləyiriksə, əridirik şokoladı və torta müxtəlif bəzəklər, üzərinə yazı yazmaq olar,
müxtəlif şəbəkələr hazırlamaq olar. Tortun kənarları üçün şokoladdan bəzəklər hazırlamışam. Bu kanalımızda bir video da var. İzləmək istəyənlər üçün videonun altında linkini paylaşacağım. Yəni izləyə bilərsiniz. Hazırladığım bu tort, yəni bu bəzək, ad günü tortunun bəzəyidir. Sadə biskvitdən hazırlanmış tortdur. Üzərindəki zülallı ağ kremdən hazırlanmış güllər. Əsil bayram əhval ruhiyyəli və ad günü üçün mükəmməl bir bəzəkdir. İndi sizə tortu bütöv göstərmək istəyirəm. Təbii ki, gülləri az da qoya bilərsiniz. Yaxud başqa naxışlar da vurmaq olar. Torta vurulan bəzəklər haqqında kanalımızda bir neçə video var. İzləmək istəyənlər üçün videonun aşağısında linkini paylaşacağıq. Bugünlük bu qədər. Süfrəniz bol, ruziniz bərəkətli olsun. Əgər sizə də məsləhətlərimlə bir xeyrim dəydisə, çox şad oldum. Videonu bəyəndinizsə, like edin. Kanalı izləməyi unutmayın. Sağ olun.